Amma Ermənistanda baş verənlərdə təkcə Sarkisyanı günahlandırmaq ədalətsizlik olardı. Erməni cəmaatının özü o qədər Rusiya, Rusiya dedi ki, Rusiyanın bir yerindən o qədər yapışdı ki, və bu da sənə Rusiya. Bütün var dövlət, ümumiyyətlə dövlət getdi. Kredit qəpik quruşların əvəzinə bütün strateji obyektlər Ermənistanın əlindən alındı. Dəmir yolları, qaz paylayıcı sistem, bütün elektrik şəbəkələri və s. Və beləliklə, indi faktiki olaraq Ermənistan kağız üzərində dövlətə çevrilib. Erməni əhalisi onda hələ duza gedirdi. Hər şeyə göz yumurdu. Qalxmaq lazım idisə, onda ölkənin var yoxunun 3 qəpiyə satışa çıxarılması anında lazım idi. Onda soruşmaq lazım idi, əvvəla, hara satırsınız bizim var yoxumuzu, niyə satırsınız, kümə satırsınız? Koçaryanla başlanan ucuz bazarı Sarkisyan davam etdirdi. Birdən türk gələr, birdən azərbaycanlı gələr xofu altında. Rus, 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 rus deyə-deyə vir deyilən ermənilər qorxularının hər şeylərini Rusiyaya verdilər. Bəs bilmirdilər ki, dövlət sərhəddini, xalqının dinciliyini başqa dövlət qoruyanda o bu boyda işi müftə görməyəcək, bunun bahasını öz maraqlarını qorumaqla alacaq. Yüksək gərginlik altına düşən ermənilər toka həm toxunmaq istəyir, qışqırır, bağırır, həm də qorxur və buna görə də əllər əsir. İqtisadi hesablamalar göstərir ki, Ermənistanda elektrik enerjisinin kilovatı 48 dram olmalıdır, yəni 10.3 sent. Artım əvvəlki ilə müqayisədə cəmi 6%-dir. Göründüyü kimi, qiymət elə də çox qalxmayıb. Bundan qabaq da və dəfələrlə elektrik enerjisinin qiyməti qalxıb. Amma maraqlıdır ki, xalq bu qiymətlərlə birlikdə qalxmayıb. Bəs indi nə oldu? Biz hələ Pirmekov güllə baranından sonra demişdi ki, Ermənistan hadisələri özü təşkil edir. İravanda son qabarmalar göstərdi ki, proqnozlarımızda yanılmamışıq. Sarkisyan Putinin üzünə deməyə cəsarət etmədiyini bu dəfə izdiham vasitəsilə deyir. Ona görə də manifestantlarla ermənilərə xas olmayan bir nəzakətlə rəftar edirlər. Çünki biz görmüşük ki, Ermənistan istəyəndə narazıları necə sındırır. Su şırnaqları bura təsadüfən düşüb. Adətən qanla dağıdırlar. Sarkisyan bunu hələ bacarır. Öz vətəndaşlarının başını ilan başı kimi əzən. Küçələrdə it kimi gəbərdən Sarkisyan bugün qəribə bir tərzə mülayimdir. Hətta mən narazılarla görüşməyə hazıram da deyir. İravanda yüksək gərginlikli xətt altında baş qaldırma və hələ ki davam edən kütləvi etiraz aksiyalarından bizim çıxardığımız nəticə belədir. Bu, Sarkisyanın Rusiyaya qarşı qiyamıdır və onun başında deyilə Sarkisyan özü durur. Vassalı artıq eşitmirlər, vassal maraqlı deyil. Bir halda ki, onu dialogda eşitmirlər, deməli, cəmaatı qaldırmaq, Moskvaya sübut eləmək lazımdır ki, mən sizin deyəm, amma cəmaatın qabağını saxlaya bilmirəm. Görün, neyinirsiniz? Bu, ənənəvi, genetik erməni cığırlıqdır. Necə ki, Azərbaycan torpaqlarında yaşayıb, sonra da bu torpaqları bizə atıblar. Necə ki, həmişə əvvəl əməkdaşlıq eləyib, sonra da öz partnerlarını atırlar. Ümid yenə də bu çıxalıqadır, amma Rusiyada hərif deyil. Arağı qulağına içmir. Onun xüsusi xidmət orqanları yaxşı bilir ki, düstü hansı bacadan çıxır.